Nələri qoyub, qaçıqlar, nələr. Hələ bu, əşyalarının zadına bax. Hə. Hələ buna bax. Bunu da qoyub, qaçıqlar. Hə, boyumuz yerə soğum eləsin. Tanınmış idmançı Şamil Zeynallı gördüğünüz videonu dünən öz Instagram hesabında paylaşmışdı. Bundan sonra o əskərlərimizi təhlükəyə atdığı səbəbilə sosial şəbəkələrdə tənqid hədəfi olmuşdu. Bugün isə o, ordunun təhlükəsizliyinə xələl gətirəcək materialların sosial şəbəkədə paylaşdığına görə inzibati qaydada 10 gün müddətinə həbs edilib. Kamil ayaqqabıya bax, orada qəşəng yazır. Bu şey don olub nişanında geyinilmiş, ya da xına yatısında. Ayaqqabıya bax. Bunları kəsəcəm, hə, gəl. Gəl. Hələ bu nədir? Hələ bunları and olsun Allah'a. Görəcəksiniz. İnşallah. Zəngilan gəlir, Şuşa gəlir qabaqda. Kəndibəzən gəlir qabaqda, qardaşlar. Millətim, xanımlar, Allah cənab prezidentin canı sağ eləsin. Amin. Hamımız gedəcək oraya İnşallah. İnşallah. Bunların külçələridir. Bunların konmasını. Bunların pandoru. Komandir olur. Bura komandirin evi olub görəcək deyəsən, hə? Hə? Hərbi hissə komandirin evi olub. Gedək. Aşağı çəkmişsən? Hə. Haram. Hərbi hissə komandirin qonaq olmuşlar. Qonaq olmuşlar tanış batalyonu ilə. Hərbi hissə komandirin arvadının hissəsi. Anaları nə? Bunların Salam deyin, hər şeyi salam deyin. Öpürəm sizi, qardaşlar, bacılar. Allah ömür versin. Qardaşımızdır. Sağ olsun.